Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan mayın 17-sində Təhlükəsizlik Şurasının iclasını keçirib. O, Azərbaycanla sərhəddə yaranmış gərginliyə onun həlli yollarına toxunub. Paşinyan deyib ki, mayın 14-dən Azərbaycanın bir qrup hərbçisi Ermənistan arasından çıxıb, dünən, yəni mayın 16-sında da oxşar proses baş verib. Amma ümumilikdə hərbi siyasi vəziyyət mayın 12-sindən bəri dəyişməz qalıb. Bu nə deməkdir? Bu deməkdir ki, biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı mexanizmini Ermənistan-Rusiya müttəfiqlik mexanizmlərinin işə salınması üzərində işi davam etməliyik. Mövqeyimiz birmənalıdır. Azərbaycan hərbçiləri Ermənistan arasından çıxmalıdırlar. Hökumətin mətbuat xidmətinin məlumatına görə Paşinyan deyib. O, Ermənistanın özündə Azərbaycanın xeyrinə fəaliyyətin aparıldığını iddia edib. Ermənistanda Azərbaycanın informasiya müharibəsində agentləri var. Onların adını soyadında çəkmək olar. Bu şəxslər 2020-ci ildə Azərbaycan prezidentini Ermənistan arasında baskına dəvət etdilər. Bundan öncə Ermənistan arasında haradan girməyə mümkün olduğunu göstərdilər. İndi isə Azərbaycanın təbliğat tezislərini Ermənistan cəmiyyətində yayırlar deyə Paşinyan vurğulayıb. O, Zəngəzur dəhlizi məsələsinin Ermənistanda heç vaxt müzakirə olmadığını və olunmayacağını qeyd edib. Regionda kommunikasiyanın açılması bizim siyasi gündəmimizdə durur. Amma bunun dəhliz təbliğatı ilə heç bir əlaqəsi yoxdur. Hazırda Azərbaycanda və Ermənistanda konkret siyasi dairələr bu məsələni təbliğ edirlər. Paşinyanın sözlərinə görə sərhədlərin dəqiqləşdirməsi Azərbaycanın dediyi kimi iki tərəfli formatda keçirilə bilməz. Çünki bu iki ölkənin bir-biri ilə əlaqəsi yoxdur. O sərhədlərin dəqiqləşdirilməsi prosesinin üst tərəfli formatda keçirilməsinin vacibliyini vurğulayıb, bu barədə bir neçə dəfə razılaşma əldə olunduğunu söyləyib. Bazar günü danışıqların gecə yarısına dək çəkdiyini deyən Paşinyan, mayın 19-da onların davam etdiriləcəyini qeyd edib. Danışıqların bir mövzusu var. Azərbaycan hərbçiləri Ermənistan arasından çıxmalıdırlar. Bu baş verməyənəcən suverenliyimizə, sabitlik və ərazi bütövlüyümüzə təhdid yaradan böhran qalacaq deyə Paşinyan, böhran vəziyyəti davam etdikdə kollektiv təhlükəsizlik müqavilə təşkilatı çərçivəsində eləcə də Ermənistan-Rusiya müttəfiqlik mexanizmlərini işə salmağın vacibliyini qeyd edib.